Yar ama könlümün sevgili mehbub mənim vətənimdir, vətənimdir, vətənim vətəni sevməyən insan olmaz sevməyən insan olmaz olsa da o şəxsə vicdan olmaz ay aman yar ay aman ey sən məni sən mənim köksümdə çarpan ürəksən, mən sənin köksündə kiçik bir zərrə. Mənə qanat verən, mənə qanat verən odlu diləksən, adına özünə vətən deyirəm. Çölünə, düzünə, vətən deyirəm, ay, ay, aman, yar, ay, aman, ey, yar. Бах – это Азербайджан. И восклицательный знак. Премьер-министр Армении часто говорит, что решение конфликта должно быть приемлемо народу Азербайджана, народу Армении и народу Нагорного Карабаха. Так вот, должен сказать, что понятие «народ Нагорного Карабаха» не существует.